Cinsi münasibətin müddətini dərmansız necə uzatmalı? Effektiv metodlar. İntim əlaqənin müddətinə nəzarət etmək mümkündür və bu insanın öz əlində ola bilər. Medisina, seksopatoloqların bu mövzuda köməyinizə çatacaq məsləhətlərini təqdim edir. Başdan sona kimi eyni pozada qalmaq erkən ereksiyaya səbəb olur. Nəzərə almaq lazımdır ki, qadınlara kişilərə nisbətən daha çox vaxt lazımdır. Ona görə də vaxtı uzatmaq üçün 3-5 dəqiqədən bir pozaları dəyişmək lazımdır. Bu həm də qadının seksual istəyini artıracaq. Kişini geç eokulyasiyaya çatdıran poza isə qadının üstə olduğu vəziyyətdir. Bu pozada uzun müddət qalmaq olar. Yəqin çoxları başa düşməyəcək, istəməyəcək. Amma bu sınanılmış metoddur. Seksdən öncə masturbasiya edən kişilər əsl cinsi akt zamanı uzun müddət eyakulyasiyaya çatmayacaq. Ona görə də qadın gəlməmişdən öncə qısa bir məşq, razmika sizə faydalı olacaq. Bu çox populyar texnikadır. Türk kişinin öz eyakulyasiyasını saxlamasındadır. Finala yaxın sakit qalırsınız, dayanırsınız və nəfəsi belə saxlayırsınız. Sonra dərindən nəfəs alıb verib davam edirsiniz. Bu zaman akta sanki ikinci nəfəs verib onu uzadırsınız və effektiv sonluq alırsınız. Amma bu barədə qadını əvvəlcədən xəbərdar edin ki, niyə dayandığınızı bilsin və o da elə öz yerində donsun. Bu penisin həssaslığını azaldır, aktı uzadır. Eləcə də indi elə xüsusi lubrikantlı prezervativlər çıxıb ki, onlar eokulyasiyanı gecikdirir və aktı uzun müddətli edə bilir. Uzun müddətdir qorumasız əlaqədə olanlar üçün çətin olsa da, erkən boşalma problemi olanlar bu metodu da sınasın. Elmi olaraq sübut olunub ki, alkoqol yataqda kişinin uğursuzluğunu artırır. Ola bilər özünüzü rahat hiss edirsiniz, amma ən az doza belə seksin müddətini qısaldır. Ona görə də ereksiya problemi olanlar, daha uzun akt istəyənlər əlaqədən öncə içməməlidir. Bu tərz videolarımızın davamlı olması üçün videonu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın.